Buraxılışımız davam edir. İnsan alverinə qarşı mübarizənin effektivliyi üçün qurumlar və təşkilatlar arası əməkdaşlıq mühüm rol oynayır. Bu fikirlər 30 iyul Ümumdünya insan alverinə qarşı mübarizə günü ilə əlaqədar keçirilən İnsan alverinə qarşı mübarizə, fəaliyyət və perspektivlər adlı dəyirmi masada səsləndirilib. Vurğulanıb ki, bu sahəyə aid 2020-2024-cü illər üçün nəzərdə tutulan milli fəaliyyət planında insan alveri qurbanlarının sosial müdafiəsi və reabilitasiyası tədbirləri əhəmiyyətli yer tutur. Bunun Şəhərsədəki Sosial Xidmətlər Agentliyinin tabeliyində olan insan alveri qurbanlarına yardım mərkəzi ötən dövrdə 326 şəxsin sosial reabilitasiyası işlərinə aparıb. Tədbirdə az yaşlıların problemləri də xüsusi vurğulanıb, bildirilib ki, bu il 13 uşaq məqsədli şəkildə təhsildən yayındırılıb. Belə hallar aşkarlandığı zaman qurumlar tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Konfrans müzakirələrlə davam edib. Sosial xidmətlər agentliyinin bildiyimə görə 13 sosial xidmət müəssisəsi var ki, onlardan da biri insani alveri qurbanlarına yardım mərkəzidir. Həmin mərkəz tərəfindən insani alveri qurbanlarına sosial psixoloji, sosial hüquqi, sosial iqtisadi xidmətlər göstərilir. Yəni onların lazım olsa sosial psixoloji dəstək göstərilir, iş məşğulluq məsələlərinə köməklik göstərilir.